Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Biləsuvarda tanışlar arasında mübahisə birinin bıçaqlanması ilə nəticələnib. Sfir ağzın məlumatına görə hadisə şəhər ərazisində qeydə alınıb. Mübahisə zamanı 19 yaşlı Məhəmmədəli Hüseynzadə tanışı Səməd Buludlunu bıçaqla vurub. Səməd Buludlu ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Əldə etdiyimiz məlumata görə hadisəni törətməkdə şübhəli bilinən Məhəmmədəli Hüseynov rayonda fəaliyyət göstərən Yovşan Klinikasının rəhbəri Xoşbəxt Ağayevanın oğludur. O polis əməkdaşları tərəfindən saxlanılıb.